Gəncə dövğasının dadı şəhərdə keçiriləcək müsabiqədə münsiflər tərəfindən müəyyən ediləcək. Gəncəçay Park Bulvar kompleksində fəaliyyət göstərən ictimai iaşə obyektləri tərəfindən açıq havada tamaşaçıların gözü önündə hazırlanacaq dolğa dədə-baba qaydası ilə ocaqda bişiriləcək. Müsabiqənin məqsədi Azərbaycanın milli mətbəxini yaşatmaq, qədim Gəncə dövğasını təbliğ eləməkdir. Tədbirin sentyabrın 9-u günün ikinci yarısında keçirilməsi planlaşdırılır. Dövğanın bişirmə qaydası əlbəttə ki, bütün müsələyətini tərəfindən qiymətləndiriləcək. Birinci layiq görən kafe, restoran sahibləri mükafat alacaqlar və əlbəttə ki, bütün vətəndaşlar, bütün sakinlər, gələcək sakinləri, turistlər, qonaqlarımız o dövrədən dada bilərlər.